Prezident İlham Əliyevin fəaliyyətini əks etdirən İnkişaf Məqsədimizdir çox cildliyinin 130-cu cildi işıq üzü görüb. Nəşrdə dövlət başçısının Macaristan, Tacikistan, Özbəkistan və Türkiyə Respublikalarının dövlət başçılarının ölkəmizə səfərlərinə dair məlumat öz əksini tapıb. Həmçinin bu səfərlər çərçivəsində ölkə başçısının Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla birgə Naxçıvanda İğdır-Naxçıvan qaz kəmərinin təməlinin qoyulması mərasimində iştirakına dair materiallar toplanıb. Eyni zamanda kitaba Prezidentin Çinin China Media Group Media Korporasiyasına, Şuşada Euronews televiziyasına müsahibələri də daxil edilib. Həmçinin ölkə başçısının Qarabağda keçirilmiş antiterror tədbirlərinin nəticələri ilə bağlı Azərbaycan xalqına müraciəti də oxuculara təqdim olunub.